şur kentlerinden biriyle tanış olmağa gelirik. Lerikin qədim tarixi ve güzel təbiyyat mənzərəsinin sahib olan kentlerinden biri de Cəngəmiran kəndidir. 1500'e yakın əhalisi olan Cəngəmiran kəndi Lerik şəhərindən 1 kilometr aralda dağlıq ərazidə yerleşir. Cəngəmiran kəndi Talış mahalının en qədim kentlerinden biridir. Kəndin adı tarixi mənbələrdə 12. əsrdən bu yana çekilir. Orta əsrlərdə buradan şərq ölkələrinə karvan yolu olub. Kəndin adı döyüş yeri, cəng meydanı mənasında izah edilir. Belə güman olunur ki, kəndə bu adı Əmir Teymurun qoşunu ilə gedən müharibələrə görə verilib. Digər tarixçilərin fikrincə isə Cəngəmiran adı Babəkin 9-cu əsrdə ərəb işğalçılarına qarşı Talış dağlarını apardığı döyüşlərdən birinin məhz bu kəndin ərazisində baş verdiyinə görə verilib. Cəngəmiran kəndi çox səfalı və mənzərəli yerdir. Onun ərazisində çox yaşlı və nəhəng ağaçlar var. Bu ağaçlar hal-hazırda dövlət tərəfindən qorunur. Kəndin qırağında yerləşən maddi mədəniyyət nümunələri ilə zəngin Xəlifə Zəkəriyyə qəbristanlığı sübut edir ki, bu kəndin tarixi çox qədimdir. Tarixi mənbələrə görə yerli sakinlər çox döyüşkən olub, hərb sənətini yiyələniblər. Məhz bu səbəbdən əksər qəbir daşlarının üstündə hərbi sursatların təsviri var. Hətta deyilənə görə Əmir Teymurun nəvələrindən biri də bu qəbristanlıqda dəfn edilib. Bu ərazidəki qoç fiqurlu və insan başına bənzər heykəllərin əksəriyyətinin son tunç, erkən dəmir dövrünə aid olduğu bildirilsə də, aralarında qızılbaşların da qəbirlərinin olduğu deyilir.